Vətən arasına girdi. Aynen. Nəsə baxaq buna dəyərli vətənlərim. Bax. Bunu ben demirəm. Qabil, sən öl. Mən bilsəm ki, bax, özüm vətən müharibəsindən gələnlə 3 övladım var. Yəni evsiz eşiksizəm, deyiş torpağım da yoxdur. Yəni kirayələrdə qalıram, səhər dururam, axşama kimi ancaq taksi deyəndə taksi işləyirəm, Bolt Uber üzərindən. Mən bilsəm ki, səni öldürəcəm, mənim balalarıma ev verəcəklər, balalarım yaxşı yaşayacaq, firavan yaşayacaq. İmkanları geniş olacaq, yaxşı olacaq, firavan yaşayacaqlar. Allaha and olsun gəlib səni öldürərəm Qabil. Bəsdir. Biz bambılı deyilik. Bizi bambılı yerinə qoyma. Oradan durub məni təqdir edirsən. Bambılı deyirsən mənə. Mən bambılı oxşayıram Qabil. Özüm də deyirsən ki... Dəyərlən vətənlərim var. Qaqaş bir dənə maraqlı söz yazıb dedim. Bir dənə sizlərlə paylaşım. Deməli Qabil öldürmə söhbəti. Tema söhbəti. Bu rejim səni öldürüb də daha Qabil'i niyə öldürmək istəyirsən ki? Qaqaş, təbii çəkirəm sənə bu sözlə görə Allah sənə var eləsin. Rejim məni öldürüb də deyirəm, ey böyük amun, mənə kömək elə Qabil'i öldürüb. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım, iri oyna ilə desə də buna nə cavab verim mən? Üç uşağının qarnının bir balaca doyması üçün milyonların ümidini öldürmək istəyir. Mən ona görə deyirəm ki, qazilərin cəmi 2-3 qazidən başqa, onda bir Ağcabədidən də, onları da şəxsən tanıyıram mən. Yəni telefonla görüntülüm da şəxs. Cəmi 2-3 qazidən başqa. Bütün qazilər ancaq özünü düşünür. Mənim 80 manadım, mənim qaziliyim, mənim əliliyim. Ona görə deyirəm, ha, o türmədə yatan oğlanlar var, ha. Onların o siyasi məhbuslar var, Niyamədin kimi oğlanlar, Əzamin kimi oğlanlar. Bu qazilərin əksəriyyəti, hamısını demirəm, onların atılan dırnağı ola bilməz. Polad Həşimov mənim başımın tacıdır, generaldır, şəhiddir, Raquf olsun, Mübariz İbrahimov olsun. Onlar nə qədər vətəni sevəndilərsə, Niyamədin, Əzamin Salayı, Talih Bağırzadə və digərləri, onlar onlardan 100 dəfə artıq qeyrətlidir vətəni sevənlərdir. Biləsiniz. Əzəm ədənənin dəyəli soydaşlarım, buna nə cavab verim mən? Güya iri oyna ilə deyir, amma ki, belə deyil. Mən belə reklam olmaq heç də yaxşı hal deyil. Birincisi, belə bu söhbət kişi söhbəti deyil. Birincisi, hər ilahi səni kimi ağzı qara adamlar məni öldürsəydi, bu başa milyonlar qoyuldu. Kimlər gəldi Richardlər, kimlər gəldi o killerlər, bu başa milyonlar qoyuldu. İlham Əliyev istəyinə çatmadı. Ay, bələd, ay bala, sən elə Qarabağa döyüşə gedəndə, bax bu ümiddən gedibsən, ha, sən Qarabağa döyüşə gedəndə, o Gəncəli var, ha, 16 şəhid verən ana. Nə dedi? Qarabağa döyüşə gedənlərin tam əksəriyyəti olmasa da böyük əksəriyyəti nə üçün? Onsuz da evdə acından ölür. Getsin. İndi birinci Qarabağdan qaz qalmışdı. Ha, qazilər, hörmət, izzət, birinci Qarabağdan qalanlar. Hörmət, izzət, onların aldığı məvacibin çoxluğu, onlara hələ bir balaca gün ağladılar, az da olsa, az da olsa. Yəni onların əlilliyi alması, adicə balaca bir travma keçirən ikinci qrup, birinci qrup əlil alırdı, pulunu verir. Yəni olmadı belə, oldu belə. Yəni qarnını doyuzdurmaq üçün, yəni sonunda ölsüz da evdə acından ölürəm. Orada ölsəm bəlkə də evdəkiləri yaxşı yaşadarlar. Bəlkə də əlim əyəğim şikəst olsa evdəkiləri yaxşı yaşadarlar. Bu məqsəddən çoxunuz getdiniz ora. Amma ölənin də, sağ qalanın da ailəsini İlham Əliyev ərəbə bədənini satmaqdan başqa şans qoymadı. Nəysə, biraz kişi söhbəti elə də. Başa düşürəm, qazi, səni başa bilmirəm kimsən. Taksi şofirisən. Zaten də Uber taksi, Uber taksi deməli. Görürsə adam açıqsa deyir ki, İlham Əliyev pul verəcəyim Qabil öldürmə. Ha, sən nə professionalsan, ha, getdin bədbəx oğlu bədbəx. Neçə kilo çəkin var, səni boyda, sənin çəkin ağırlıqda mən veşmiş yox daşımışam. Götü qolu 44 gün savaşa getdin, götünün açarını itiribsən.
İndi sən Qabil'i öldürməkdən danışırsan, hə? Götü qulu cədə. Ömrümün 47 yaşım var. 20 ildən artıq o formanı daşımışam. 23 il, 24 il o formanı geyinmişəm mən. Osturan kukula, sən məni qədər forma geyinsən, nə günə düşərdin? Salto vururdum, acıman eləyirdim. 80-100 dəfə turnikdə çəkinirdim. Acımaniya deyəndə, getdi 700-800. Rezin kim adam idi? Dəmir kim adam idi? Polat kim adam idi? Səncərlər bizi bu günə qoydu.